10 yaşlı Əhəd Rüstəmli Rusiyada Böyük Vətən müharibəsinin 73-cü il dönümünə həsr olmuş boks üzrə beynəlxalq turnirdə birinci yerə layiq görülüb. Şəhid Salih Poladi adına 159 nömrəli tam orta məktəbin 5-ci sinif şagirdi olan Əhəd Rizanda keçirilən yarışda 28 kiloqram çəki dərəcəsində bütün rəqibləri üzərində qalib gəlib. Final mərhələsində yeniyetmə erməni idmançını məğlub edərək turnirin qalibi adını qazanıb. Əhəd üçün son raundda qalibiyyətin həm də simvolik anlamı var. Finalda isə erməni ilə yəni qarşılaşdım. Onu nokautda uddum. Sonda isə udanda hamı sıraya düzdülər. Azərbaycan bayrağını qaldırdılar və himni səsləndi. Qürur hiss elədim. 3 ildir ki, boksla məşğul olan Əhədin məşqçisi atasıdır. Bu idman növünə həvəsi yarandığı ilk gündən onu dəstəkləyən Ceyhun Rüstəmov əməkdar məşqçidir. Həftədə 3 dəfə Zenit İdman Cəmiyyətində məşq edən yeniyetmə dərslərini yaxşı oxusa da, gələcəyini idmanda görür. Bugün o, oxuduğu məktəbdə də örnək göstərilən şagirdlərdəndir. Mən sevinclə qarşıladılar. Udub uzmağımı soruşdular. Dedim ki, udumuşam. Onlar hamısı mənə quzaqladılar və sevinc yaşadılar. Qeyd edək ki, boks idman növü ilə qısa müddətdir məşğul olmasına baxmayaraq, 10 yaşlı məktəbli ölkə daxili yarışlarda da böyük nailiyyətlər əldə edib. Nailə Həsənova, Rəşad Ağamalıyev, CBC.